2005. ildən sonra, yəni 2005. ilin parlament seçkilərindən sonra Azərbaycanda ümumiyyətlə nəinki seçkiləri nəticələrə saxtalaşdırılır, heç seçki prosesinə də imkan verilmir. Seçki kampaniyasının dövrü 4 aydan 2 aya endirilib. Təbliğat kampaniyasının dövrü 2 aydan 3 həftəyə endirilib. Təbliğat işi aparmaq üçün ictimai debatlar təşkil olunmur. Televiziya çıxışlarına imkan verilmir. Seçki komissiyaları tamamilə hakimiyyətin nəzarəti altındadır. Bir çox hallarda ümumiyyətlə nəinki seçkilərin nəticələri saxtalaşdırılır. Sadəcə nəticələr uydurulur, yuxarıdan göndərilmiş rəqəmlər protokollara yazılır. Təbii ki, belə olan şəraitdə bu seçkiləri boykot etməkdən danışmaq bir qədər qəribə səslənir. Çünki əslində Azərbaycan hakimiyyəti seçkiləri boykot edib. Yəni, nəinki seçkilər saxtalaşdırılır, hətta seçki prosesi belə mövcud deyil. Ölkədə demokratik seçki qabağı şərait mövcud deyil. Belə ki, söz və ifadə azadlığı məhdudlaşdırılır, bərabər hüquqlu siyasi rəqabət şəraiti mövcud deyil. Təbii ki, belə olan şəraitdə və bərabər hüquqlu təbliğat imkanlarının olmadığı seçki administrasiyasının, seçki komissiyalarının tamamilə hakimiyyətin nəzarəti altında olduğu bir şəraitdə demokratik seçkilərin, azad və ədalətli seçkilərin keçirilməsindən söhbət gedə bilməz. Biz həm yerli ictimaiyyətin, həm beynəlxalq ictimaiyyətin diqqətini bu məsələlərə cəlb etməyə çalışırdıq. Biz ümid edirdik ki, seçkilərə qədər bu məsələ müzakirə olunacaq, müəyyən dəyişikliklərə nail olmaq mümkün olacaq. Hakimiyyət nəinki hər hansı bir dəyişikliklərə getmədi, hətta bu dəyişikliklər barədə təkliflərin normal şəkildə müzakirəsinə vaxt tanımadı, buna imkan vermədi. Beynəlxalq müşahidənin təşkil olunması üçün əslində vaxt itirilib, yerli müşahidənin təşkili üçün ciddi problemlər yaranıb. Ən böyük problemlərdən biri isə ondan ibarətdir ki, seçici siyahıları dəqiqləşdirilməyib. Bilirsiniz ki, Azərbaycanda seçici siyahıları ilə bağlı olan qüsurlar təxminən seçicilərin bəzən 20, bəzən 25%-ni təşkil edir. Bəzən milyon seçicinin sayı seçki siyahlarında artıq və ya əskik göstərilir. Yəni, belə olan şəraitdə seçki siyahları dəqiqləşdirilmədən keçirilən seçkilərin nəticələrinin tanınması, bu seçkiləri Azərbaycan xalqının iradəsini əks etdirən bir seçkilər kimi dəyərləndirilməsi mümkün deyil. Azərbaycanın seçki məcəlləsində göstərilir ki, seçkilərdən əvvəl seçki siyahları dəqiqləşdirilməlidir. Bu siyahılar məntəqələrdə asılmalıdır. Hər bir seçici onun seçki siyahısında adının olub-olmamasını əvvəlcədən bilməlidir və əgər onun adı orada yoxdursa və ya səhvən başqa bir yerdə göstərilibsə, bunu dəyişdirmək, bu yanlışlığı aradan qaldırmaq üçün imkana malik olmalıdır. Bu imkan da tanınmadı. Təbii ki, belə olan şəraitdə seçkilərdə iştirak qeyri-mümkün idi və bu baxımdan Müsavat Partiyası Məclisinin seçkilərdə iştirak etməmək barədə qərarını müsbət dəyərləndirirəm və bu kifayət qədər məntiqli və hal-hazırda ölkədə mövcud olan siyasi şəraitə uyğun bir qərar idi. Arif bəy, İsa Qəmbər Milli Müsavatın Məclisində iştirak edən təklif etdi ki, gəlin hökumətə biz yeni bir tarix təklif edək ki, nə oktyabr ayı olsun, nə də aprel ayı olsun, təxminən iyun-iyul aylarına seçkinin çəkilməsi barədə, vaxtın dəyişdirilməsi barədə. Yəni, bu iki ay sizə nə verərdi və nəyi dəyişmiş olardı və iki ay nəyə hesablanıb? Əvvəla, bu kompromis bir təklif idi. İkincisi, bu müddət ərzində seçki siyahılarının dəqiqləşdirilib məntəqələrdən asılmasına, seçki qanunvericiliyində bizim irəli sürdüyümüz təkliflər ətrafında müzakirələrin getməsinə və hansısa təkliflərin qəbul olunmasına, beynəlxalq müşahidənin və yerli müşahidənin təşkil olunması üçün vaxt qazanılmasına, müxalifət qüvvələrinin öz fəaliyyətini uzlaşdırmaq üçün həm də iqtidar qüvvələrinin, yəni Azərbaycanda yəni vahid bir avtoritar iqtidar olduğu üçün biz iqtidar qüvvələrinin, iqtidara yaxın olan qüvvələrin toparlanması üçün hər hansı bir zamanın tanınmasının zəruri olmadığı qənaətindəyik. Amma ümumiyyətlə seçki kampaniyasının əsas cəhətlərindən biri ondan ibarətdir ki, istər iqtidarda olan qüvvələr, istər müxalifətdə olan qüvvələr, seçki kampaniyası ərəfəsi toparlanır, müzakirələr aparır, ilkin seçkilər keçirir. Müxalifətin koalisiyasının qurulması, sağların, solların,
merkezçilerin toparlanması vesaire için şərait yaranır. Yani demokratik cəmiyyətdə demək olar ki, elə həmişə seçkilərlə bağlı proses gedir, müzakirələr gedir, məsləhətləşmələr gedir. Bu məsləhətləşmələr bəzən bələdiyyə seçkiləri ilə bağlı, bəzən parlament seçkiləri ilə bağlı, bəzən prezident seçkiləri ilə bağlı, bəzən müxtəlif referendumlarla bağlı olur. Ancaq Azərbaycan hakimiyyəti İlham Əliyev Azərbaycanda nəinki seçki kampaniyasının keçirilməsini istəmir, seçki kampaniyası dövrünü məhdudlaşdırmağa çalışır. Seçkiləri Azərbaycan xalqının nəinki iradəsinin ifadə olunması üçün, eyni zamanda bütövlükdə Azərbaycan xalqının xəbəri olmadan həyata keçirilməsi üçün çalışır. Yəni bu bariz nümunədir. Bu 2 ay müddəti bir daha qeyd edirəm ki, kompromis bir təklif olmaqla eyni zamanda qeyd etdiyim nöqsanları, qeyd etdiyim problemləri aradan qaldırmaq üçün bir vaxtın, zamanın tanınması üçün vacib idi. Aydındır. Arif Bey, Milli Şura seçkilərin boykot edilməsi qərarını verəndən sonra eyni zamanda mart ayından başlayaraq etiraz aksiyaları keçirməyi planlaşdırır. Müsavatın bununla bağlı planları nədir və Müsavat Partiyası bu etiraz aksiyalarına qoşulacaq mı? Seçki kampaniyasının gedişini siyasi qüvvələrin bu seçkilərdə öz namizədləri ilə iştirak edib etməməsindən asılı olmayaraq kütləvi aksiyalarsız, siyasi aksiyalarsız təsəvvür etmək çətindir. Əslində, hətta ictimai diskussiyaların, televiziya debatlarının olmaması şəraitində də təsəvvür etmək çətindir. Əslində, normalda real siyasi qüvvələrin seçkilərdə iştirak edib etməməsindən asılı olmayaraq onlara öz fikirlərinin ictimaiyyətə çatdırılması üçün şərait yaradılmalıdır. Yəni seçkilərdə iştirak etməyən, seçkiləri boykot edən qüvvələrin də televiziyada çıxış etmək, öz fikirlərini ictimaiyyətə çatdırmaq, yürüyüşlər təşkil etmək, görüşlər təşkil etmək, mitinqlər təşkil etmək və ictimaiyyətlə əlaqə qurmaq imkanları olmalıdır. Təəssüf ki, Azərbaycanda belə imkanlar yoxdur. Müsavat Partiyası kütləvi aksiyaların keçirilməsi ilə bağlı bu məsələni tamamilə təbii hesab edir. Çünki Azərbaycanda əslində sərbəst toplaşma azadlığı kifayət qədər məhdudlaşdırılsa da, əslində Azərbaycan vətəndaşlarına aid olan, yəni ölkənin bütün ərazisində sərbəst toplaşma hüququ olan Azərbaycan xalqı yalnız bir yerdə kapalı olan, əslində yalnız tavanı olmayan, məhsul stadionunda miting keçirtmək hüququ Azərbaycan xalqı üçün tanınır. Halbuki bu sərbəst toplaşma azadlığı haqqında Azərbaycan Respublikasının qanununa və Azərbaycan konstitusiyasına ziddir. Bununla belə kütləvi aksiyaların kifayət qədər ictimai rezonans doğurduğunu nəzərə alaraq Müsavat Partiyası da mitinqlərin keçirilməsi və seçki kampaniyası dövründə öz fikirlərini, məramlarını Azərbaycan ictimaiyyətinin diqqətinə çatdırmaq niyyətindədir. Arif Bey, mən sizin cavabınıza qulaq astım və heç nə başa düşmədim. Yəni plan nədir? Müsavat öz aksiyalarını keçirəcəkmi? Yaxud Milli Şuranın artıq elan etdiyi, artıq anons etdiyi mart ayında keçməsi planlaşdıran aksiyalara qoşulacaqmı? Zəhmət olmasa buna cavab verərdiniz. Müsavat Partiyasının məclisi müzakirələr apararaq saxta seçki kampaniyasına qarşı, saxta seçkilərə qarşı real müxalifət qüvvələrinin birgə mübarizəsinin təşkil edilməsi barədə qərar qəbul edib. Bu məsələlərlə bağlı müəyyən kontaktlar var, müzakirələr var və biz Kimlərlə onun bu tərəfindən kontaktlar, Arif Bey? kontaktlar Milli Şura ilədir, real təşkilatı ilədir, ayrı-ayrı şəxslər, ziyalılar bu Yəni siz məsələ nəyi müzakirə edirsiniz? Məsələn, Milli Şura ilə və Realla siz nəyi müzakirə edirsiniz, Arif Bey? Nida Təşkilatının müəyyən təşəbbüsləri var və bu təşəbbüslər ətrafında da müzakirələr gedir. Müzakirələrin əsas mövzusu saxta seçkilərə qarşı müqavimətin birlikdə təşkil edilməsi, seçki kampaniyasında olan qanun pozuntularına və saxtakarlıqlara qarşı eyni mövqedən çıxış edilməsi, seçkilərin nəticələrinə eyni mövqedən cavab verilməsi, eyni zamanda birgə kütləvi aksiyaların keçirilməsi ilə bağlıdır və hesab edirəm ki, bu sahədə çox ciddi irəliləyişlər var. Yəni ciddi irəliləyiş nədir? Çünki Milli Şura artıq elan edib ki, mart ayından etiraz aksiyalarıdır və bunun üçün müraciət olunacaq. Yəni ciddi irəliləyiş Müsavat Partisində nədən ibarətdir? Net qərar verilibmi ki, iştirak edəcək və hansı formada tək mi keçirəcək bu aksiyanı, birgə mi keçirəcək?
Biz kütləvi aksiyaların birgə keçirilməsinin tərəfdarıyıq və bu mövqeyimiz dəyişməzdir. Bu barədə Müsavat Partiyası divanının mövqeyi var. Mənim özümün Müsavat Partiyası başkanı olaraq bu istiqamətdə çağırışlarım var. Müsavat Partiyasının bu məsələ ilə bağlı indicə xatırlatdığım məclis səviyyəsində onu da xüsusi qeyd etmək istəyirəm ki, yektirliklə qəbul olunmuş qərarı var. Və biz Milli Şuranın rəhbərliyi ilə görüşmüşük, bu məsələləri müzakirə etmişik. Eyni zamanda Nida Təşkilatının üzvlərinin müəyyən müraciətləri olub. Bugün Milli Şuranın sədri Cəmil Həsənli Müsavat Partiyasına və Real Hərəkatı üzvlərinə birlikdə ümumxalq mitinginin, ümumxalq mitinglərinin təşkil olunması ilə əlaqədar müraciət edib. Mən bu müraciəti xoşməramlı bir müraciət hesab edirəm və bu müraciəti Müsavat Partiyası Məclisinin saxta seçki kampaniyasında saxta seçkilərə qarşı müqavimətin birgə təşkil edilməsi qərarı ilə səsləşən bir müraciət hesab edir. Müraciətdə Arif bəy, zəhmət olmasa onu açıqlayardı. Siz ki, Cəmil Həsənlinin sizə müraciəti olub reala, zəhmət olmasa deyərdiniz, nə deyilir orada? Müraciətdə seçki kampaniyası dövründə Müsavat Partiyası Real Təşkilatının və Milli Şuranın birlikdə kütləvi aksiyalar keçirilməsini təşkil etmək barədə və ümumxalq mitinglərinin keçirilməsi barədə təklif var. Bu təklifi mən bir daha qeyd edirəm ki, xoşbəramlı təklif hesab edirəm və Müsavat Partiyası bu təklifi dəyərləndirərək ən qısa müddətdə öz cavabını verəcək. Aydındır. Yəni, cavab hələ yoxdur. Siz dəvət almasınız və siz bunu müzakirə edəcəksiniz ki, qoşulasınız yoxsa qoşulmayasınız. Mən əgər bir az da dəqiqləşdirmə... Mən müsbət cavab olacağı qənaətindəyəm. Çünki bu müraciət bizim bundan əvvəl seçkilərlə bağlı seçki kampaniyası dövründə və ümumiyyətlə bütövlükdə avtoritar rejimə qarşı mübarizə ilə bağlı ümumi konsepsiyamızla tamamilə səsləşən, bundan əvvəl qəbul etdiyimiz qərarlarla səsləşən bir müraciətdir, təklifdir və qeyd etmək istəyirəm ki, bu məsələlərlə bağlı biz əvvəlcədən Milli Şuranın sədri Cəmil Həsənli ilə və Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli ilə müəyyən müzakirələr aparmışıq. Aydındır. Arifə, yəni bu müzakirələrdə daha nələr əldə olunub, hansı razılaşmalar əldə olunub? Yəni bu birlik yalnız etiraz aksiyasının təşkilində olacaqmı? Yoxsa məsələn əvvəlki seçkilərdə olduğu kimi hansısa bir blokda çıxış edəcəksiniz? Deyək ki, azadlıq bloku vardı, müsavat axacaq bir yerdə çıxış edirdi. Yoxsa bu yalnız etiraz aksiyasının təşkilində, yəni bir yerdə dayanmaqdan ibarət olacaq? Hələlik ilkin müzakirələr məhz birgə aksiyaların təşkil olunması indi keçirilən seçkilərlə əlaqədar vahid mövqedən çıxış etməyimizlə bağlıdır. Yəni bu məsələlər barədə müəyyən müzakirələr aparılıb və bu müzakirələrin müsbət nəticələrinin olacağı qənaətindəyim. Yəni, sizcə bu birləşməyə, ümumən birləşməyə, bir blokda, bir düşərgədə birləşməyə mane olan nədir? Çünki, məsələn, mən sizə bir sadə vətəndaşın rəyini səsləndirsəm, yəni əksəriyyət Azərbaycanda deyək heç bir siyasi partiyanın üzvü deyil və bu da tamamilə təbiidir, yəni siyasət yalnız bir qrup adamın məşğul olduğu bir iş olmalıdır və əksəriyyət üçün, böyük əksəriyyət üçün maraqlandıran sual bundan ibarət ki, nəyə görə müxalifət birləşmir? Yəni, madam əgər siz etiraz aksiyalarına da birləşməyi düşünürsünüzsə və planlaşdırırsınızsa, nəyə görə bir vahid blokda birləşməmək bu seçkilərdə? Maniyə nədir? Biz müxtəlif partiyaların nümayəndələriyik. Yəni, bizim dünya görüşümüzdə, proseslərə baxışımızda, hədəflərimizdə müəyyən fərqlər var. Amma əgər konkret bir seçki kampaniyasında, əgər konkret olaraq avtoritarizmə qarşı mübarizə məsələlərində üst-üstə düşən mövqələrimiz varsa, biz bu mövqələrdə hökmən əməkdaşlıq etməliyik və bu baxımdan mən indiki vəziyyəti kifayət qədər müsbətə doğru bir addım atılmış vəziyyət kimi dəyərləndirirəm və sizin sualınızla bağlı olan detallara getmək istəmirəm. Yəni, əgər biz bütün suallara çılpaqlığı ilə cavab versək, bu kövrək əməkdaşlıq imkanlarının da aradan qaldırılmasına şərait yaratmış olarıq.
Mən bir daha qeyd edirəm ki, Cəmil Həsənlinin bu istiqamətdə olan müraciətini müsbət bir hal kimi dəyərləndirirəm və hesab edirəm ki, istər Müsavat Partiyası Məclisinin bu məsələlərlə bağlı qərarı, istər Cəmil Həsənlinin bu müraciəti bu müxalifət qüvvələrinin funksional əməkdaşlığına şərait yaradan mövqelərdir və çox istərdim ki, real hərəkatı da digər siyasi qüvvələr də bu prosesə qoşulsun və bütövlükdə Azərbaycanda saxta seçki kampaniyasına, saxta seçkilərə qarşı birgə müqavimətin təşkil edilməsi mümkün olsun. Çox sağ ol Arif Bey. Prezidentliyə namizədlərin sayı 15-ə çatdı və onlardan ikisini biz müxalifət nümayəndəsi də adlandıra bilərik. Yəni sayıla bilər. Digərlərini mən belə adlandırmazdım. Yəqin ki, bu onların özlərinə də xoş. Onların özləri için de bu hardası təhqir sayılar. Özləri de buna incimiş olarlar. Ama her halde iki müxalifət partisi nümayəndəsi için, rəhbər için bunu demeye elə bilirəm ki, cəsarətimiz çata bilər. Bu sizce, ümumiyyətlə o sayın da 15 nəfər olması, 15 prezidentliyə namizədlərin olması, nominal da olsa, bu alternativ seçki təəssüratı yaratmış olur mu? Yəni demək olar mı ki, Azərbaycanda alternativ seçki baş tutacaq? Azərbaycan hakimiyyətinin belə bir problemi yoxdur. Yəni hakimiyyət demokratiya imitasiyası siyasətindən imtina edir. Hakimiyyət ölkədə bir rejim formalaşdırıb və diktə edir ki, bizim yolumuz budur, bu fərqli bir yoldur. Və bu fərqli yol elə demokratiya yoludur. Hətta demokratiyanın çox inkişaf etdiyi qərb ölkələrinə belə təklif edirlər ki, Azərbaycandakı bu yoldan, bu sistemdən, bu təcrübədən istifadə etsinlər. Ona görə Azərbaycan hakimiyyəti alternativli bir seçkilərin keçirilməsi və ya alternativ görüntüsü yaranan bir seçkilərin keçirilməsi barədə düşünmür. Yəni hakimiyyətin belə bir problemi yoxdur təəssüf ki. Çünki hakimiyyət həm Azərbaycan ictimaiyyəti ilə bağlı problemləri həll etmiş hesab edir və düşünür ki, Azərbaycan xalqı seçkilərdə iştirak etmək öz iradəsi ilə öz hakimiyyətini formalaşdırmağa layiq olan bir cəmiyyət deyil, layiq olan bir xalq deyil. Ona görə xalqın iradəsi ilə qətiyyən hesablaşmır. Eyni zamanda hesab edir ki, beynəlxalq birlik qarşısında da hər hansı bir öhdəliyi, hər hansı bir hesabatlılığı yoxdur. Azərbaycan hakimiyyətinin beynəlxalq imiclə bağlı da bir problemi olmadığı qənaətindədir. Yəni islanmışın yağışdan qorxusu olmaz düşüncəsində fəaliyyət göstərir Azərbaycan hakimiyyəti. Ona görə də kimsə hesab edirsə ki, kimlərdənsə Azərbaycan hakimiyyəti alternativ düzəltməyə cəhd göstərəcəkdir. Əsla belə olmayacaq. Yəni Azərbaycan hakimiyyəti bir daha qeyd edirəm ki, 2005-ci il parlament seçkilərindən sonra elə 2005-ci il parlament seçkiləri yekun olaraq demokratiya imitasiyası siyasətindən əl çəkib. 2005-ci seçkilər, siz hesab edirsiniz ki, Azərbaycanda son seçkilər olubdu, hərçənd orada da saxtalaşdırma yer aldığı hal Yəni yer aldı. proses vardı, seçki prosesi vardı, 4 aylıq seçki kampaniyası vardı, 2 aylıq təbliğat kampaniyası vardı. Televiziyalarda qeyri-bərabər təbliğat şəraiti yaradılmışdı. Yəni hakimiyyətin imkanları daha çox idi, müxalifətin imkanları daha az idi. Qeyri-bərabər də olsa bir ictimai diskussiyalar təşkil olunurdu. Belə bir imkanlar vardı. Təşviqat materiallarının hər yerdə yapışdırılması mümkün idi. Bu proses 2 ay davam edirdi. Müəyyən görüşlərin keçirilməsinə, məhdud yerlərdə də olsa, məhdud meydanlarda da olsa, mitinqlərin keçirilməsinə imkan yaradılırdı. Qeyri-bərabər sayda olsa da, seçki komissiyalarında müəyyən iddiaçı tərəflərin nümayəndələrinin iştirakına imkan verilirdi və s. Yəni seçkilər keçirilirdi, seçkilərin nəticələri saxtalaşdırılırdı. Ancaq indi seçkilər keçirilmir. Proses yoxdur, kampaniya yoxdur, nəinki bərabər hüquqlu siyasi rəqabət şəraiti, nəinki bərabər hüquqlu təbliğat imkanları şəraiti, ümumiyyətlə hər hansı bir
rəqabətli bir kampaniya mövcud deyil. Məsələn, elə sonuncu referendumu götürək, bu referendum keçirilərkən Müsavat Partiyası təşviqat qrupu yaratmaq üçün müraciət etdi. Biz qısa bir müddətdə, çətin bir şəraitdə təzyiqlərə, təqiblərə baxmayaraq, təxminən 42 min seçicinin imzasını toplayaraq Mərkəzi Seçki Komissiyasına müvafiq sənədlər də birlikdə təqdim etdik. Ancaq Müsavat Partiyasının təşviqat qrupunu qeydə almadılar. Çünki qanunda imperativ şəkildə göstərilib ki, əgər təşviqat qrupu qeydə alınırsa, mütləq onlar televiziya debatlarında iştirak etmək hüququ qazanır və ictimai diskussiyalar təşkil edilir. Hakimiyyət ictimai diskussiyalardan çəkindiyi üçün ilk növbədə, yəni onsuz da referendum nəticələri saxtalaşdırılacaqdır, çünki bütün bu seçki komissiyaları Azərbaycan hakimiyyətinin nəzarəti altındadır. Ancaq ictimai diskussiyaların qarşısının alınması məqsədi ilə Müsavat Partiyasının təşviqat qrupunu qeydə almadı və çox maraqlıdır ki, qeydiyyata alınmış 3 təşviqat qrupu, bunlar hakimiyyət və ya hakimiyyət yönlü təşviqat qrupları idi, onlar televiziya debatlarından imtina etdilər. Yəni, Azərbaycan hakimiyyəti nəinki alternativli, deyək ki, nəinki oponentli bir debatların təşkil olunmasına imkan vermədi, şərait yaratmadı. Həm də ümumiyyətlə hakimiyyətin təbliğatını təşkil edən də müzakirələrin olmasını istəmədi. Çünki ümumiyyətlə Azərbaycan hakimiyyəti ölkədə bir seçki diskussiyasının olmasını istəmir, seçki ab havasının olmasını istəmir. Azərbaycan vətəndaşlarının seçmək və seçilmək hüququ olduğunu onların özlərinin dərk etməsinin qarşısını almağa çalışır. Yəni, bunu bir xəlvəti bir əməliyyat kimi həyata keçirməyə çalışırlar. Həm beynəlxalq birlikdə bu məsələni gizlətməyə çalışırlar. Ona görə də, yəni səbəblərdən biri də odur ki, seçkilər önə çəkilib. Bilirsiniz ki, hal-hazırda Rusiyada seçkilər gedir və bütün dünya ictimaiyyətinin diqqəti məhz Rusiyada gedən seçkilərədir və bu arada Azərbaycan xeyli dərəcədə diqqətdən kənarda qalır. Eyni zamanda bütövlükdə Azərbaycan cəmiyyəti payıza kimi, yəni bu 6-7 ay müddətində ciddi şəkildə seçkilərə köklənəcəkdir. Bu seçki mövzusu cəmiyyətdə müzakirə olunacaqdır. Yəni Azərbaycan hakimiyyəti nəinki seçki kampaniyasının keçirilməsini, bərabər hüquqlu təbliğat kampaniyasının təşkil edilməsini istəmir. Ümumiyyətlə cəmiyyətdə seçki ab havasının olmasını istəmir. Azərbaycan hakimiyyəti istəyir ki, Azərbaycan xalqı, Azərbaycan cəmiyyəti, Azərbaycan seçiciləri seçkilərə onların dəxli olmadığı qənaətinə gəlsin və təəssüf ki, xeyli dərəcədə buna nail olur. Arif bəy, biz yəni bir tərəfdən deyirik ki, seçicilər, hələ əvvəlki seçkilər deyirdi ki, seçicilər seçki məntəqələrinə gəlsinlər, səs versinlər, onlar səs verməyəndə onların səsindən istifadə edirlər, saxta bülütsenlər olur, tova-tova bülütsenlər atırlar. Amma bu dəfə isə boykot edin, boykota çağırmaq nə deməkdir? Yəni, bu əksinə saxtalaşdırmaq üçün, topa bülütsenlər üçün daha da mümkün şərait yaratmış olmayacaqmı? Yəni, sizin seçki günündə seçiciyə dediyiniz nədir? Onlar nə etməlidirlər? Onlar seçki məntəqələrində olmalıdırlarmı? Müşahidə etməlidirlərmi? Yoxsa, yəni, boykot nədən ibarət olmalıdır? Zəhmət olmasa, bu boykot taktikasının nə üçün səmərəli olduğunu izah edərdiniz? Azərbaycan hakimiyyəti bu məsələni də həll edib. Yəni, prezident seçkilərində yetər say yoxdur. Əgər seçicilərin 1%-i də, hətta 1%-in altında da olan sayda seçici seçki məntəqələrinə gəlib səs verirsə, o seçkilərin nəticələri tanınır və namizəd seçilmiş sayılır. Yəni, bu baxımdan seçkiləri boykot etmək, seçicilərin seçki məntəqələrinə getməməsi yolu ilə saxta seçkiləri dayandırmaq imkanları mövcud deyil. Bu dırnaq arası problem Azərbaycan hakimiyyəti tərəfindən aradan qaldırılıb. Təbii ki, bizim seçki taktikamız var. Bu məsələlərlə əlaqədar Müsavat Partiyasında ciddi müzakirələr gedir. Biz uzun illər seçki kampaniyalarında iştirak etmişik və Müsavat Partiyasının ən güclü resurslarından biri də partiya sıralarında olan minlərlə seçki mütəxəssisidir. Bu mütəxəssislər həm də onunla seçilirlər ki, müsavatçı seçki kampaniyası təşkilatçıları Azərbaycan şəraitində, yəni seçkilərin saxtalaşdırıldığı, seçkilərdə administrativ resursdan maksimum dərəcədə istifadə olunduğu şəraitdə belə seçki kampaniyasını təşkil etmək təcrübəsinə malikdirlər. Ona görə bizim müəyyən planlarımız, müəyyən proqramımız var. Ancaq hal-hazırda bir daha qeyd edirəm ki,
Azerbaycan'da bu seçki kampanyasını boykot eden, seçkileri boykot eden ve sahte seçkilere karşı birge mukavemet teşkil etmek niyetinde olan siyasi teşkilatların emektaşlığı mühiti yaranıb. Ona göre ben birçok meseleleri konkret olarak Musavat adından anons etmek istemezdim. Biz eğer böyle bir emektaşlık yaranacaksa, böyle bir emektaşlık merkezi olacaksa çalışacağız ki bu teklifler, bu fikirler bütünlükte Azerbaycan'ın muhalefet kuvvetlerinin adından seslensin. Arif Bey, ben İsa Bey ile bağlı soruşmak istedim. Zahmet olmasa deyirdiniz, İsa Qəmbərinin səhhəti ilə bağlı son vəziyyət nə yerdədir və Türkiyə getmək qərarı, bu barədə zəhmət olmasa bizə məlumatlandırardınız. İsa Bey ürəyində olan müəyyən problemlərlə bağlı mərkəzi klinik xəstəxanaya müraciət etmişdi. Orada müayenələr aparıldı, müəyyən müalicə prosesi getdi. Əslində hal-hazırda İsa Bey'in özünü hiss etməsi qaydasındadır, normaldır və mərkəzi klinik xəstəxanadan çıxacaq. Sadəcə dostlar, yaxınlar, ailə üzvləri belə qərar verdilər ki, hər halda tibb sahəsinin xeyli üstün və fərqli olduğu, yəni dünya tibb sahəsində seçilən bir tibb imkanları olan Türkiyədə müayinənin aparılması və İsa bəyin orada müayinə olunaraq zəruri olarsa müəyyən müalicə prosesinin də orada davam etdirilməsi barədə razılıq olub. Mərkəzi klinik xəstəxana buna etiraz etmir və yəni bu təbii bizim özümüzün verdiyimiz qərardır və yəqin ki sabah ya bu günlərdə biz Türkiyəyə gedəcəyik. Orada həm dostlarımızla görüşəcəyik, həm ola bilsin ki hansısa siyasi görüşlər olsun. Eyni zamanda İsa bəy orada müəyyən müayinələrdən keçəcək. Arif Bey, bəs İsa Qəmbər ölkənin qısa müddət olsa da prezidentin səlahiyyətlərini icra edən şəxs olub, uzun müddət müxalifətin liderlərindən olub. Yəni İsa Qəmbərin əgər lazım gələrsə müalicəsini dövlət öz üzərinə götürəcəkmi? Bu barədə sizinlə söhbət edən olubmu? Siz müraciət etmisinizmi? Söhbət hansı dövlətdən gedir? Söhbət Azərbaycan dövlətindən gedir. Belə bir müraciət olmuyor. Yəni İsa Qəmbərin müalicəsi elə böyük, möhtəşəm xərclər tələb etmir və qeyd etdiyiniz kimi İsa Qəmbər Azərbaycanda çoxsaylı insanların lideridir və onun müalicəsinin təminatı üçün müəyyən maliyyə vəsaitinin toplanması böyük bir problem deyil. Çox sağ olasın Arif Bey, müsahibəyə görə və İsa Bey də mənim salamımı çatdırın və yaxşı xoş xəbərlər gözləyirik. Allah şəfa versin, yastığı yüngül olsun və Türkiyədən də xoş xəbərlərlə qayıdasınız. Minnətdaram sizə bu axşam bizimlə olduğunuz üçün. Çox sağ olun, təşəkkür edirəm. Salamlarımızı hökmən çatdıracağım və çox uzaqda deyil ki, İsa Bey'le de canlı yayında bu şekilde müzakereler yapacaksınız.